Salam canlar, bugünkü videoda nə olacaq? Onu demək istəyirəm. Bugünkü videomuzda mən öz vuruşlarımı sıralayacağam. Düzdür, bəzi vuruşlarda, düzdür, mənim də boş-boş vuruşlarım var. İndi nə yalan deyim. Bir dənə bunu sabitləyə bilsəm, nəysə. Birinci vuruşdan başlayaq. Bir dəqiqə kayda baxdım, videoya baxım. Gedər, yaxşı vuruşlara bu gedər. Bu video gedər yaxşı vuruşlara. Siz nə düşünürsünüz? Yorumlarda yazarsınız. Mənim elə bir dənə vuruşum var ki, bomba kimi dəyən. Və bu yox. İndi bax, mərmi kaçırmayan hassasiyyətim. Bax, mərmi qaçmır bax burada. Hamısı gedir üstünə. Bax. Neysə bu. Bu klasikdir, bu heç. Özünə dediyim no 1 dedi, haqqını verdim. Haqqını verdim, yəni türkcə yazdım da burada indi. Nə yalan deyək. Vuruşlar sabit deyil. Özüm vurmuşam. Göydə vurdum ha özdə. Bu heç. Yəni, bu da yaxşı deyil. İstədiyim deyillər. Bu da heç, bu sabit. Bu hamı vurar. Belə də və belə. Amma burada gözləyin. Və bunu çox bəyənirəm. Yəni nə yalan deyim, bu vuruşumu çox bəyənirəm. İyi TDM-cilər, professional TDM-cilər bilər. Niyə görə bunu çox istəyirəm? İndi deyim. Bax. Baxın, elə bilir ki, mən oradayam. Halbuki mən onun üstündə hesab vurub öldürəcəm onu. Yəni, əslində məni görməyə də bilər. Bəlkə də görmədi heç məni. Amma baxın. Yəni, vuruşun gözəlliyinə baxın. Burada hilə idilər. Özünüz də görürsünüz də, yəni 39-un mən 8 heç uduzmaram. Yəni, hilələrindən bir satıram. Hilələr də bəzən uda bilirəm, uda bilmirəm də. Yəni, bəzən elə olur ki, hilələr içindən keçirəm. Bəzən də elə olur ki, bir dənə də vuramıram, əsəbləşirəm. Burada hilədilər, ikizdə, bax burada 1 vs 2 atıram. Amma hilədilər. Hiləyə qarşı yaxşı oynadım amma. Buna baxın, HS ilə öldü, bax, uduzdum orada. O şey, hilədilər çünki. Necə udum olar mən? O da var da indi. Bu da boş vuruşdu. Burada 1 vs 2 alıram. 1 vs 2. 2 dənə canı az idi orada, mənə raşlamazdı. Ağılları yoxdur. Bu da heç. Bu da heç. Bu da heç. Kanalıma xoş gəldin. Bu da heç. Ava nə oldu? Belə də. Amma bu heç 3 HS-ni çox bəyənirəm. Nə yalan deyim. Gözünüz də görürsünüz də. Yəni, arxadan 3 HS kaskı getdi də, yəni. Kask qalmadı. Yelək qala bilər, amma kask qalmadı. Bu vuruşu çox bəyənirəm. O bayaqki vuruşu 1-ə qoyaram. Düzdür, o birlik deyil, birlik vuruşlarım da var. 1, 2. Bu heyzə keçsəydi bəlkə qoyardım, amma da boş vuruşdur. Bir dənə oyun çıxır. Bu heç, burada mən də ölürəm, o da ölür. Boş vuruşdur bu. Amma yenə də 9 bəyən gəlir də, yəni. Dəstəyinizi sağ ol. Yəni, bu vuruş da çox zor bir vuruşdur. 17 bəyəni gəlib özdə. Yəni, bu vuruşu da çox bəyənirəm. Bu birinci vuruşu, baxın indi, indiki vuruş. Bu vuruş, mən özümün divar arxası ilə öldüm. Ölmədim, mənə vurdum, heç açdım. Nəysə. Bu vuruşu da bəyənirəm. Yəni yaxşı vuruşdur da. O qədər də pis vuruş deyil yəni. İyi vuruşdur. Belə də, yox, ən iyi vuruşları içməz bu. Bu da içməz. Burada ölürəm, yara yalan deyim. Amma bu bombanı çox qəşəng atıram. Mahnı da qəşəng da. Bəlkə də mahnıya görə Z eləyib. Bunu da bəyənirəm. Bax, burada hilələrə qarşı oynayıram. Özü də vallah deyirəm. Baxın, özü də şeyə də baxa bilərsiniz. Baxın, 15-in 7-yə. İndi 35-in 24-ə. Mənlə bacarmırlar. Hilə ilə belə olsun, mənlə bacarmırlar. Nə yalan deyim valla. Bəzən olur, elə hilələr gəlir ki, valla mən vurmasam da mənim komandamdan olanlar vurur. Mən necə hilələr aldım. Baxın, bunu çox qəşəng vurmuşam ha. Yalandır. Burada eyni vuruşlar yenə gəlir, yəni bu çevirək. Bu videoyu izlediğinde Yenə də 7 bəyən gəlir. Bu 3 reyzəni bəyənirlər. Amma gitməz eyni vuruşlarına. Benim zoruma giden şey bu. Bir video için saatlerimi harcıyorum ama videoya gelip baktığımda 20 like alıyor. Bu da eyni vuruşlara gitməz məncə. Kız miyavlıyor mesela. Bakıyorum kız yarım milyon beğeni almış. Gerçekten adalet bu. Amma burada divar arxası ölür də o. Mən divar arxası vururam ona yəni. Çox qəşəng. Super. Amma ən iyi vuruşlara gitməz bu. Gören kardeşim senden bir ricam var. Rica etsem videonun bağlantısını kopyalayıp yorumlara yapıştırır mısın? Baxın, bu vuruşu çox bəyəndim. Özü divar arxası öldü. Ona baxın, mən olan tərəfdən üzbüzdən divar arxası öldüm. Yaxşı vuruşdur yəni. Bu da gedər 3-ə. Yaxşı vuruşdur yəni. İndi özünüz də yorumlayın da, yəni hansı vuruşumu daha çox bəyənirsiniz. Senden ricam sadece bunu yapman, yapmasan da canın sağ olsun. Kendine çok iyi bak. Kendinə çox iyi bax. Nə yalan deyim, burada bunu vuramıram. Amma çox iyi vurur. Bax. Bax, bax, bax. Gözün görməz, bax. Bax, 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 bax. İkizi ilə base atıram. Bu da gedər 5-ə. Ya, 1, 2, 3. Bu da gedər 4-ə. Ya düzdür, özünüz də bilirsiniz, bu 4-lük vuruş deyil də yəni. Ən az 2-lik vuruşdur bu. Prosto mən bunu 4-ə qoyaram. Çünki yeri yoxdur. O qədər gözəl vuruşlar vurmuşam ki, ya yer qalmayıb da yəni, nə yalan deyim. Səsini çox vermirəm. Çünki şeydir. Amma burada da yaxşı vururam. Bax, bunu vururam. Amma səs qasıram, görürəm, bilirəm ki, arxamda da tullaram, 360-ına vururam. 270 vururam, heç açdım. Neysə, bu da boş vuruşdur. Bax, bu birlik vuruşdur, bax. Yəni, nə yalan deyim, bu birlik vuruşdur, bax. Bax. Bunu vururam ha, bu ki. Alta baxsaz görəsiniz, vururam. Yəni, bunu da sübut eləyəcəm, vururam mən. Bu mənim ən sevdiyim vuruşdur. Yəni, həmişə arzumda olub ki, bu vuruşu mən vura bilərəm. Hər kəsin arzunda olub ki, göydə ya 2 isə ya da 1 isə vurub öldürsün bu insanı. Hamının arzunda olub şəxsən. Nə yalan deyim. Hamı arzulayıb ki, inşallah nə olar bu vuruşu bir dəfə də mən vura bilərəm. Amma 4 bəyəni gəlib. Nə qədər az. Səsini alacağam. Səsini alacağam. Videoda səsini alıram. Səsimi zəif eşidə bilərsiniz. Yo, ən iyi vuruşlara bu vuruş gitməz. Amma burada divar arxası ölür də. Yəni, bu da qəşəngdir. Amma nə bilim, gitməz ən iyi vuruşlara. Daraşdır üstünə. İkisinin də canı az da. Nətər çatladıram. Bax, səsini alıb çoxaldacam, inciməyin. Çünki səs çox olur da. Bu vuruş, baxın bu vuruş da, indi vurdum, bu dəqiqə vurdum. Gələn kimi üstə mənə vurmaq istəyir, mən də bunu iki hissəyə atıram. Çətin vuruşdu. Həqiqi, nə yalan deyim, çətin vuruşdu. Amma vururam. Bacarıram çünki vuruşları, belə vuruşları vurmağa. Bunlar Kar 98-dən də, amma Kar 98-dən də elə vuruşum var ki, deyərsiniz ki, qaqa, o vuruşu mənə 10 manata ver də, yəni hiylə deyim də, göstərəcəm indi o vuruşu. Bu da pis deyil, amma istədiyim deyil də o. Bax, bəzilər deyəcək ki, ölməyib bu adam. İndi bax. Gördün, öldüm. Yəni, hər kəsin arzunda olub ki, öldü. Burada ölmədi. Bu da yaxşı vuruşdu, amma buna bənzər elə bir yaxşı vuruşum var ki, bu yaxşı vuruşlara bəlkə gedər, bəlkə getməz. Bunu da yorumlara yazarsınız sözünüz indi. İndi bu da, baxın, 5 dənə bax, bunu çox bəyənirəm. Bunu çox bəyənirəm. Bunu çox bəyənirəm. Bu vuruşu o qədər bəyənirəm ki, indi bunu izləyəndə özünüz də görəsiniz ki, niyə görə çox bəyənirəm. İndi özünüz baxın. Baxın, divar arxası vururam, ölür. Baxın, bir də baxıram, indi bəziləriniz deyəcək ki, divar arxası vururam, ölür. Bəziləri də deyəcək, divar arxası yox. Axıra qədər baxın indi. Görün harada ölüb, baxın. Görün harada ölüb, baxın. Düz vaqonun qaçanda orada ölübdür. Yəni, bomba kimi vuruşdu. Bu, bilirsiniz də özünüz. Nə 6-lıq vuruş deyil, nə də 5-lik vuruş deyil. Prosto indi mən buna puan da verməli idik. Aydat. Mən buna puanım 10-da 9-da 5-dir. Niyə görə 10-da 10 deyil? Çünki biraz səpəliyirəm ona görə. 10-da 9-da 5. O göydə vururam, o 10-da 10-dur. Yəni, özünüz də bilirsiniz. O 2 nəfər üstümə raşlayır. O da 10-da 10-dur. Düzü biraz səpəliyirəm, 10-da 9-da 5-dir. Buçuq da verirəm də indi. Puanları da siz də verin. Puanları mən vermirəm bu dəqiqə. Puanları siz verəsiniz, mən verməyəcəm. Mən baxıram vuruşlarıma. Siz də puan verəsiniz. Şəxsən bunun puanını yazın. Hansına baxdınız, hansına yaxşı dedim, onun puanını siz verin. Hamısına verin, hamısına verməyin. Mən dediklərimə verin. Ya bu yaxşı deyil. Yəni vuruşlara getməz bu. Burada alıb ki, canım azdır. Bir dənə vursam mən ölərəm. Amma ölmürəm. Yox, burada yaxşı işləyir. Bu da ən iyi vuruşlara gedər. Buna da puan verin. Yəni, buna neçə puan verərsiniz? Amma bir dənə gözləyin. Burada 1 vs 4-üm var. Ona baxın axıra qədər. Gözlə 1 vs 4 açı. Gözlə. Baxın, bura qədər baxın. 1 vs 4-dür burada. Baxın. Burada 2 vs gedir, amma ölürəm də yəni. 1 vs 4-ə də puanımı verin. İndi nə qədər də olsa hamısına vurdum. Nəysə, ən yaxşı vuruşlara getməz, amma siz yenə də puanlayın. Ya buna dedim bayaq, puan verin buna. Uzaq məsafə, hər adam vuramır. Buna verin. Verməyin. Burada heç getdi, amma ölmədi də. Ölsəydi bəlkə puan verərdim. Bu arada puanları siz verəsiniz, mən yox. Buna da puan verin, buna da puan verin. Yəni ən yaxşı vuruşlara gedər də bu da, düzdürmü? Buna da puan verin. Yox, verməyin. Amma bunu da bəyənirəm, amma bu da ən yaxşı vuruşlara. Bəlkə gedər, bəlkə getməz. İndi yorumlarda yazın da hansı vuruşumu daha çox bəyəndiniz, hansı vuruşumu daha çox sevdiniz, bunları yazın. Ən iyi vuruşlar olmasa da enis fərqi ilə getdi. Amma verməyəm yəni bunu. Flash atmışlar. Ən iyi vuruşlar getməz. Amma yenə də vurdum da. Yəni, görürsünüz, özünüz başa düşdünüz. Yəni necə oynayıram mən. Buna puan verməyin, bunların heç birinə. Bax, bəlkə də kainatın ən iyi vuruşu ola bilər bu. Düzdür, mənim özümə görə deyirəm də indi. Bəlkə də siz bəyənməyə də bilərsiniz. Ən çox bəyəndiyim budur. Ən çox bəyəndiyim biri budur. Bir də o göydə ES idi. 2 dənə vuruşum. Bir də indi siz buna puan verin. İndi mən hansına yaxşı dedim, hamısına puan verin. Ən çox bəyəndiyinizi də, məsələn, 18, məsələn 8-i kayıtda olanda indi yazasınız. Onu deyin, onu etid deyin. Gözlə, danışdım, şey yazamadım. Neysə, bu nə əlaka? Göydə isə ən çox bəyəndiyim budur. Bəlkə də vuruşlar arasında. Çünki vurmaq həqiqi çətindir bunu. Vurarsan, düzdür, bu elə tak düşən vuruşlardır. Yəni, bunu mən dənəyərək eləyəm, mümkün deyil bunu eləmək. Düzdür, bu denk gələn vuruşlardır, yəni təsadüfən olan vuruşlardır. Elə deyək. Yəni, bu heç kim təsadüfəsiz vuranmaz. Yəni, bunu dənəyərək heç kim vuranmaz. Yəni, təsadüfən olan vuruşlardır bu. Eləyərək, yəni, heç kim vuranmaz bunu. Ən çox bəyəndiyim vuruş budur. Siz də elə vuruşlara şey eləyərsiniz. Bu nə? Bunu da çox bəyənirəm, amma bir dənə şeydir ki, bunu vuranmadım. Amma HS vururam da, yəni, fərq yoxdur. Və bunu da çox bəyənirəm. Çox qəşəngdir axı. Buna bayaq baxdıq da, hə, bayaq baxdıq. Çox bəyənmirəm, amma bu boş-boş vuruşlar olmasaydı, bəlkə bax. Burasını çox bəyənirəm. Belə tullanıram, silah götürürəm, tullanıram, vururam. Amma o ən yaxşı vuruşlara getməz. Yox, getməz. Bu da, bu heç. Bu heç. Bu heç. Oy. Tullanır, vurur. Tullanır, vurur. Danışamıram, neysə. Tullanır, vururam. Vurar, gedər. Ən iyi vuruşlara gedər bu. Bunu da yorumlayarsınız. İndi siz özünüz burada 1 vs 2 atıram. İndi istəyirsiniz yorumlayarsınız, istəməzsiniz yorumlamazsınız. Bunu sizə buraxıram. Bunu istəyəsiz yorumlayarsınız. Yox, bu yox. Bunda yox, bu da olmaz. Düzdür, burada hilə idilər hamısı. Hamısı da hilədir burada. Özümüzə baxanda özümüzə görürsünüz də yəni. Görün neçə uduzur. Amma yəni nə qədər də olsa hilələrin üstünə belə vuruş çatmaq mümkünsüzdür mənim özüm deyirəm. Bu da yox. Baxın, bunu çox bəyənirəm. Nəyə görə desəz, iyi dediyimizlər bilər nəyə görə. Ben burada uduzuram. Ne yalan diyeyim. Ama bunu da yorumlayarsınız. Baxın bunu. Bu vuruşu çox bəyənirəm. Biraz arxaya getdi. Bir də bunu deyirəm. Burada oradan gəlir bilirəm və sağa sola eləsəm heç getməz də, yəni vuramaram. O mənə qabaqcadan hissləyib vurar. Oradan gəlirdi. Heç bilmirdim ha oradan gəlir. Amma hiss elədim ki oradan gəlir. Vurdum. Öldürdüm. Bax. Və burada uduzuram. Özü hilələrə. Amma nə qədər də olsa. Bunu çox bəyənirəm. Amma burada bunu çox bəyənirəm. Bunu da yorumlayarsınız. Bu da qəşəngdir. İkisini də yorumlayarsınız. Yəni vuruşlar gedər bunlar. Bunu yox. Bu heysə gedir amma ölmür. Amma oradan heysə vurmaq mümkünsüzdür. Bunu mən niyə görə bəyənirəm? Onu deyim sizə. Ən iyi dediyimizlər niyə görə? Baxın, adam qoyunluq eləyir. Çox qoyunluq eləyir də. Bilir ki, mən oradan vura biləcəm. Yəni, ən iyi dediyimizlər bilər, yorumlayarsınız. Bunu yox, bu qəşəng deyil. Bir dəqiqə baxım. Deyəsən, bunlar da hilədilər, hə? Yox, bunlar hilə deyil. Amma yenə də uduram belə çalışdım. 1 vs 6 bet. Bunu bəyənərdim ki, ödüçəyə sata bilsəydim. İyi dediyimizlər niyə görə bunu çox sevdiyimi bilər. Mən nə qədər yaxşı deyirəm, hamısını yorumlayın özünüz. Baxın, buradan onu vurmaq mümkünsüzdür. Mümkünsüz deyəndə qaqa, elə mən vuruşlarım elə hamısı mümkünsüzdür. Bəziləri var mümkünlüdür. Yəni, bu çalışaraq olan bir şey deyil. Yəni, bu təsadüfən olan vuruşlar.